inşaatlıq evləri mövcud vəziyyətə görə artıq demək olar ki, müflis olmaq dərəcəsindədir. Orada işləyən işçilərə də artıq ödəniş olunmur. Bu dövr ərzində toy və digər mərasimləri təşkil edə bilməyən şadlıq sarayları gəlirsiz qalıb. Düzdür, sahibkarlara dövlət tərəfindən müəyyən qədər dəstək göstərildi. Amma şadlıq evi sahiblərinin sözlərinə görə o da ilk 2 ay müddətində ödənildi. Mart ayının 14-dündən etibarən pandemiya səbəbiylə ölkədə bütün kütləvi tədbirlər, o cümlədən toy nişan mərasimləri təxirə salınıb. Aylardır ki, kimin sevindən vağzalı səs eşidilmir. Bəzi ailələr sakit, səs səmirsiz toy edir. Toy demək olarsa əgər. Mövcud vəziyyət toy sahiblərinə də həm mənəvi, həm də maddi ziyan vurur. Yəqin ki, ən gözəl adətlərimizdən olan toyu elə adət uyğun keçirməyə gözləyən toy sahiblərinə, həmçinin şadlıq evlərinə səbirli olub gözləməkdən başqa çarə yoxdur. Gözləyək ki, bu bəla da başımızdan sovuşsun, həyat da öz axarına qaldığı yerdən davam etsin.